Dəhələm vətənlər, hər kəs bu gün gördü videonu. Rus polisi Azərbaycanlını öz silahı ilə başından vurdu, öldürdü. Bəs bununla bağlı Azərbaycan hökuməti bununla bağlı nəsə bir iradını bildirəcəkmi Rusiya hökumətinə? Yox. İlham Əliyevin götü çatarmı Putinə nəsə deməyə? Hı? Nəsə deyə bilərmi Putinə? Yox. Çünki İlham Əliyev Putin'in peşqasıdır, itidir, köləsidir. Putin onun arvadını, qızını gözün qabında zorlayır. Ay Rusiyada yaşayanlar görmürsüzmü? Görmürsüzmü? İlham Əliyevin vəcinə deyirsiz. Ümumiyyətlə İlham Əliyevin heç Azərbaycan, Azərbaycan vətəndaşı vəcinə deyil. Başqa ölkələrdə olsaydı, məsəl hansısa bir ölkənin vətəndaşı. Deyəlim ki, deyəlim ki. İsveçrə vətəndaşı gedib Rusiyada öldürüblər və ya da digər bir ölkənin vətəndaşı. Hansısa bir ölkədə Əmin ölkənim sənin eyni yerdə diplomatları xarici şəhər naziri, prezidenti bu hadisəyə görə onun ağzına verərdi. Amma burada bizdə isə burada tərsidir. Putin bu bu dalanın qumarda uçmuş İlham Əliyev öz arvadını, qızını, nəslinini verib salıb Putin'in yatağına, deyir ki, məni hakimiyyətdə saxla. Nə etsəylə məni hakimiyyət. Ay arvadım Leylanı gündə 3, mehribanı 3 dəfə qayır. Qızım Leylanın ağzına ver. Nə bilim, nə einsən eləyə, istəyirsən minət elətdir, nə einsə elə. Yetər ki məni hakimiyyətdə saxla. Bax, bizi belələri idarə eləyir. Yenə deyirəm, bu hadisə başqa ölkənin vətandaşının başına gəlsə idi, Putinın ağzına vermişdilər. Amma İlham Əliyev yenə deyirəm, Putinın iti deyil, çöpəyi deyil. Bu ailəsini verib Putinın pastelinə. Bax, belə bir oğrulaşlar bizi idarə eləyir. Həm vətənimizi bu gün rus polisi başından vurub qülləyən eləyir və nə biz Azərbaycan xalqı olaraq buna bir səsimizi çıxarırıq, nə də ki dövlət səviyyəsində heç kim buna öz reaksiyasını, etirazını bildirmir ki, ay ay Putin, ay Lavrov, ay sənin arvadına saplayım. Niyə bax belə eləyirsən polisin? Azərbaycanlıdır axı, Qafqazlıdır axı. Niyə öldürürsən onu? Yox, İlham Əliyevin yenə deyirəm. Götü nədir, götü çat axı belə Putin ensizincə. Əgər zor eləməşəm, hə, görürəm, hə, bura, hə. Arvadının mehribanını ver, hə, bura, hə. Arvadını sal, tez elə past elmə. Hə. Bax. Biz hələ demokratik deyilik, hələ müstəqil deyilik ki, ona görə ki bizim prezidentimiz öz ailəsinin götünün qorusundan Putin'in pastelinə salıb. Bax, bizi belə bir oğraşlar, şərəfsizlər ailəsi pozğun faşələr idarə eləyir. Yəni oturub gözləməyin ki, ə xarici ölkə vətəndaşlarımıza xüsusilə bir şey olsa, onunla bağlı bir şey olar. Amerikada 40 dənə Azərbaycanın üstünə 2005 dənə ermənilik tərtlər. Nəsə bununla bağlı bir şey edillərmi? Yox. Eləcə də Rusiyada indiyə kimi nə qədər şey olub, digər ölkələrdə Azərbaycan vətəndaşlarına qarşı nə nə danələr eləmiyiblər. Bununla bağlı Azərbaycan hökuməti səsini çıxarıb mı? Yox çıxarmayacaq da dəyərlən mətnlər. Çünki Azərbaycan hakimiyyətini arvadı qəhkbə İlham Əliyevə maraqlandıran sadəcə xalqın sərvətidir. Talasını daşısın Rusiya, Avropa. Bilmirəm biz nə vaxt gözümüzü açacağıq biz. Ax Azərbaycan vətəndaşı, Azərbaycanlıdır bu. Nə olsun? Eee, xarici ölkədə yaşayır. Xeyr, belə olmamaldı. Bəs də yatdı Azərbaycan.